Xoş gördük izleyiciler. 24 dəqiqə proqramımız yenə də efirdədir. Biz bugün ötən həftələrdə ölkəmizdə baş verən olaylara qısa ekskurs eləyəcək və politoloq nöqtə nəzəri ilə sizi tanış eləyəcək. Nələr baş verdi ölkəmizdə? Təbii ki, millət olaraq, toplum olaraq bütün diqqətlər polis zorakılığına yönəldi. Cəmiyyət aşağı-yuxarı müəyyən qədər təpki verdi, siyasi, ictimai simalarında biz bununla bağlı mövqelərdən şahid olduq. Qarabağla bağlı təbii ki, ürək açan tablo yoxdur ortada. Milli Məclisdə Milli Məclisin deputatı Vahid Əhmədovun Müdafiə Nazirinə qarşı yönəlilən, Müdafiə Ali Baş Qərargahın rəisinə qarşı yönələn tənqidi çıxışlar da bir mənalı şəkildə qınandı. Ümumiyyətlə, Cumhuriyyət dəyərlərimizə çox ciddi hücumlar olub, eyni zamanda 92-93-cü illə bağlı yeni iddialar ortalığa atılıb. Hər halda ötən iki həftə ərzində ölkəmizin gündəmi bundan ibarətdir. Bu və digər suallara bugünkü verilişimizin qonağı hörmətli politoloqumuz Nəsimi Məmmədli ilə cavab tapmağa çalışacağıq. Nəsim bəy, xoş gördük. Hər vaxtınız xeyir olsun. Sağ olun ki, gəldiniz. Hər halda bu günlər əksər fikir sahibləri, politoloqlar, ekspertlər paytaxtda olmamağa çalışırlar. Amma hadisələrin axarı yəqin sizi də paytaxta cəlb edib. Bu proseslərdə kənarda qalmaq mümkün deyil. Ümumi bir ölkənin politrasına, ictimai siyasi politrasına nəzər salanda necə görürsünüz bir politoloq kimi? Sonra ayrı-ayrı olayları biz sizinlə bərabər danışaq. Mən də əvvəla sizi və bizi izləyən hər kəs salamlayıram. Doğrudan da indi kifayət qədər mürəkkəb bir dövrə qədəm qoymuşuq. Ölkəmizdə həm bir tərəfdən sosial böhran, bir tərəfdən pandemiyanın yaratdığı mühit, xüsusilə psixoloji və sosial mühit, əlbəttə, bütün vətəndaşlarımızı ciddi şəkildə narahat edir. Ölkəmizdə ümumi ictimai-siyasi vəziyyət xeyli müddətdir ki, mən deyərdim, mürəkkəb və ciddiyyətli şəkildə davam edir. Eyni zamanda biraz da qeyri-müəyyənlik var. Bu da xüsusilə son illər neft gəlirlərinin kəskin azalması, pandemiyanın özünün yaratdığı qlobal və yerli böhran, xüsusilə iqtisadiyyata vurduğu zərərlər, insanlarda o az təminatlı ailələrin gəlirlərinin aşağı düşməsi. Bütövlükdə bunlar əlbəttə ölkəmizdə mən deyərdim ki, mövcud ictimai-siyasi vəziyyətin getdikcə gərginləşməkdə olduğunu və bunun hər bir vətəndaşın öz həyatında hiss etdiyini də qeyd etmək yerinə düşər. Çox gözəl. Toplum olaraq, ötən həftə polis zorakılığına qarşı ciddi bir etirazın şahidi olduq cəmiyyətdə. Etirazlarda haqlı idilər. Biz müstəqil media olaraq bu etirazlarda qanuna zid və dəyərlərə zid olan halları əks etdirməyə bilməzdik. Bir də polis zorakılığına, səhər saatlarında insanların evinə baskını haqq qazandırmağa çalışanlar da tapıldı. Fərqli yozumlar var. Ailər klanları mövqeyini müdafiə edənlər də tapılır. Bu kimi yanaşmalar da var. Amma ortada bir reallıq var ki, gerçəyin ədalətsizliyə haqq qazandırmağa çalışıldı. Mən istəyərdim bir politoloq kimi, müstəqil bir şəxs kimi. Niyə görə bu məsələdə haqsızlığın yanında dayanmağa çalışdılar bəziləri? Çox maraqlıdır mənə bunu sizdən eşitmək. Tamamilə haqlısınız. Bu mənzərəni hər birimiz izlədik, şahid olduq. Xüsusilə məsələyə belə baxmaq lazımdır. Burada kiminsə ola bilsin, fərdi yanaşmalar ola bilər. Amma biz hüquq və qanunvericilik nöqteyi nəzərindən yanaşmalıyıq məsələyə. Əgər bir məsələdə, bir olayda vətəndaşın hüquqlarından söhbət gedirsə, ölkədə qanunların tətbiqindən söhbət gedirsə, biz başqa qiymətləndirici meyarlar axtarmamalıyıq. Bəs bu aspektdən yanaşılmalıdır və bu aspektdən yanaşıldıqda haqsız tərəf istisnasız olaraq polis orqanlarıdır. Dövlətin uniformasını daşıyan polis nəfərlərinin hərəkəti, onlara göstərişi verənlərdir. Bilirsiniz, buna müsbət don geyindirmək və yaxud da ki, burada hansısa bir formada vətəndaşı ittiham etmək cəhdləri əlbəttə müəyyən qədər biz də izlədik. Mən çox təəssüf edirəm. Təəssüf edirəm ki, bizim
bəzi hallarda hətta yetkin vətəndaşlarımız arasında da insan hüquqlarına qarşı bu cür təcavüzə haqq qazandıranlar olur. Yəni, burada heç bir halda bu cür yanaşmaq Azərbaycan cəmiyyətinin, Azərbaycan dövlətinin, bizim millətimizin maraqlarına uyğun deyil. Xüsusilə siz diqqət edin. Məsələn, bir vətəndaş əgər inzibati hüquq pozğunçusu edibdirsə, fərz edək ki, edibdir. Yəni, bu karantin qaydalarını pozub və buna polis orqanlarının müdaxiləsinə insanların etirazı bir qədər kobud və bizim gözləmədiyimiz şəkildə olubdur. Amma bu demək deyil ki, vətəndaşın yəni bir inzibati hüquq pozuntusuna polis daha zorakı üsullarla, eyni zamanda qanunların bir sıra hüquq və qanunların pozulması ilə adekvat cavab versin. Yəni bu davranış onu göstərdi ki, xüsusilə həmin o sonuncu polis əməliyyatı onu göstərdi ki, hakimiyyət orqanlarının qayğısı nə hüququn qorunması ilə bağlıdır, nə qanunların mühafizəsi ilə bağlıdır, nə də vətəndaşların sağlamlığı ilə bağlı deyil. Bax, gəldik yerə maraqlı bir nöqtəyə çatdıq. Bəlkə də bu sualın yeri idi, ya da onu hazırlayıram deməyə. Hakimiyyət bu addımla, konkret polisdən söhbət gedirsin. Neyi göstərməyə çalışdı? Nail oldu mu öz mesajında? Yəni, çəkirdi, yayırdı, xof yaratmaq istəyirdi. Bu artıq çox normal beyinlər üçün, normal düşünən insanlar üçün çox adi bir mənzərə idi ki, polis bununla xof yaratmaq istəyir. Sizcə bunda polis orqanları və yaxud da hakimiyyət uğur qazana bildim, ya buna nail ola bildim sizcə? Rüfət bəy, burada bir məsələ var. Azərbaycan hakimiyyəti xüsusilə son illər yeni bir siyasət izləməyə başlayıb. Məsələn, əvvəllər əgər 2003-cü ildə bu siyasi vasitələrlə müəyyən qədər ölkədə sosial-siyasi münasibətləri tənzimləmək, o münasibətlər sistemini yaratmaq cəhdləri var idisə, bu sonradan oliqarxlara səlahiyyətlərin verilməsi ilə, hansı ki, neft gəlirlərinin böyük pullarının daxil olduqdan sonra, ölkənin demək olar ki, müxtəlif istiqamətləri bölüşdürüldü oliqarxlar tərəfindən və bu mərhələ 2015-ci ildən etibarən başa çatmağa başladı. Yəni, sosial böhran, neft gəlirlərinin aşağı düşməsi və hakimiyyət bu yeni siyasətində xüsusilə polisin gücü ilə, polisin zoru ilə cəmiyyətdə sabitliyi qoruyub saxlamaq, hakimiyyətinin ömrünü uzatmaq xətti götürdü. Və ona görə, təkcə məsələn, indi gəlin diqqət edək, bu vətəndaşların üzərinə bu sonuncu polis əməliyyatı deyil axı. 2015-ci ildə Nardaranda analoji bir əməliyyat keçirildi. İndi burada bir hakimiyyət yəni, Nardaran burada konkret insanlar siyasiləşməmiş, hansısa bir dini qrupun üzvü olmamış, siyasi partiyanın üzvü olmamış, siyasi aksiyada iştirak etməmiş idi. Biraz unikallığı var bu dünən vaxtdakı olaydı. Razıyam sizdən. Burada məsələ belədir. Ancaq nəzərə almaq lazımdır ki, Nardaranın özündə də məhkəmənin gedişi sübut etdi ki, nə orada radikal dini təmayüllərdən söhbət gedirdi, orada da dinci insanlara qarşı keçirildi bu əməliyyatlar, ölümlə nəticələndi. Yox, bəhanə olaraq. Ardınca Gəncənin özündə də düzdür, orada polis ölümü ilə müşahidə olunan bir məsələ olmuşdu. Amma həmin o aksiyada təqsirli hesab edilən şübhəli şəxslər öldürüldü. Onların yəni şahid kimi ifadə verməsi, gələcəkdə onlardan ifadə alınması imkanları sanki ortadan qaldırılırdı, faktlar ortadan götürülürdü. Nə üçün? Cəmiyyətdə həmin o qorxu yaradılsın deyə. Əlbəttə, bu mərhələ davam etdi, gəldi və sonda bu sadə vətəndaşların evinin içərisindən bu cür zorakı üsullarla çıxartmaq və bu açıq demək lazımdır ki, mən yeri gəlmişkən bunu qeyd edim ki, burada bir inzibati hüquq pozuntusuna görə, məsələn, görüləcək tədbirləri, belə deyək də, o cəzanın müəyyən edilməsi üçün polis 5 ciddi qanun pozuntusu etdi. Səlahiyyət həddini aşdı. Vəzifə səlahiyyətlərindən sui-istifadə etdi, qanunsuz əmrləri icra etdi. Yəni, bu əmr heç bir halda konstitusiyaya, qanunlara uyğun deyil. Mənzul hüququn pozdu, vətəndaşların təhqir edilməsi, alçaldılması, şərəf ləyaqətinin ayaqlar altına atılmasının şahidi oldu. Pis rəftar var, işgəncə faktoru var. Belə çıxır ki, bir inzibati hüquq pozuntusu üçün dövlət orqanları 5 ciddi cinayət məcəlləsi ilə təfsir olunan qanun pozuntusuna yol verdi. Əlbəttə, prokurorluq bunu ciddi şəkildə araşdırmalıdır və hüquqi qiymətini verməlidir. Mən hesab edirəm ki, məqsəd bundan ibarət idi ki, biraz gözdağı vermək,
cəmiyyətə göstərmək ki, biz çox istənilən bizə qarşı olan etirazlara çox sərt reaksiya verə bilərik. Yer gəlmişkən tarixdə belə nümunələr var. Xüsusilə 92-ci ildə bilirsiniz ki, Xocalıda ermənilər o soyqırımı törədəndən sonra özləri açıq şəkildə etiraf etdilər ki, biz Azərbaycan ictimaiyyətinə, Azərbaycan xalqına, Türk millətinə göstərmək istəyirdik ki, biz sizinlə zarafat etmirik. Biz bu məsələdə israrlıyıq, öldürmək niyyətimizi... Acınacaqlı, nə qədər üzücü paralellərdir bunlar. Mən çox təəssüf edirəm, amma bunu ən azı biz özümüz gördük. Burada da polis niyə görə çəksin? Ayrı vaxtı istənilən bir aksiyada görüntü götürmək istəyənlərə qarşı zorakılıq edən polis özünün 5 ciddi qanun pozuntusunu, mən ən azı 5-in sayılır. Ən azı 5-idir, bəli. Bunun çəkir və ictimaiyyətə təqdim edir. Nəsim, nə ola bilər səbəb? Əlbəttə səbəb qorxu yaratmaq idi. Sual doğuran məqamlardan biri də koronavirus dönəmində Azərbaycan hakimiyyətinin addımları aşağı-yuxarı təqdir olundu. Amma bəlli oldu ki, bizim hələ qarşıda görüləcək günlərimiz var imiş. Və səhv etməmsə, aprel ayında ölkə prezidentinə milli qəhrəman adının verilməsi ilə bağlı bir ziyalının Profesor Nizaməddin Şəmsizadənin çağırışı vardı. Bu həftə, yəni iyunun 9-unda baş verən olayda prezidentin olaya adekvat müdaxiləsi elə prezidenti qəhrəmana çevirə bilməzdi mi? Niyə suskunluq ifadə elədi ölkə prezidenti sizcə? Mən elə gəlir ki, burada bu əmirlər polis tərəfindən öz başına verilmiş əmirlər deyil. Yəni, siyasi iradə var ortada. Əlbəttə, çevik polis əlayının şəhərin ortasında belə bir əməliyyat keçirməsi, səsküylü əməliyyat keçirməsi, onu çəkinmədən özlərini çəkiliş edərək cəmiyyətə təqdim etməsi. Burada siyasi iradə olmadan, razılıq alınmadan bu aksiya həyata keçirilə bilməzdi. Görünür ölkə rəhbərliyi də düşünür ki, doğrudan da cəmiyyətdə yalnız vətəndaşları sabitliyə və belə deyək də o siyasətin davamlılığına etiraz etməməyə, sövq etməyin tək yolu polisin gücüdür. Bir də Nəsim bəy, çox maraqlıdır ki, ölkədə son aylarda bir hakimiyyət tərəfindən insanlara qarşı, təkcə insanlara qarşı bir aqressiyanın şahidi oluruq. Şuşada 21 mayda baş verən rəzalətə susan hakimiyyət, amma öz millətinə, öz vətəndaşlarına qarşı nə qədər aqressiv münasibət sərgilir. Bu məsələnin digər tərəfi. Bir də Milli Məclisdə dilimizlə bağlı müdafiə nazirimizin mövqeyi ilə, silahlı qüvvələrin baş qərargah rəisinin mövqeyi ilə bağlı səsini ucaldan bir millət vəkili Vahid Əhmədova qarşı da eyni zamanda məclisdə, parlamentdə belə bu aqressiyanın şahidi oluruq. Hara gedir bu siyasətin sonu sizcə? Nə baş verir ölkədə bundan bağlı? Ümumiyyətlə, birinci ona toxunaq ki, bütün qeyri-azad ölkələrdə hakimiyyətlər elə güman edir ki, vətəndaşları ilə zor dili ilə danışdıqca, onu əzdikcə, o daha uzun müddətli öz hakimiyyətini sürdürə bilir. Belə bir yanlış təsəvvür var və tarix təcrübə göstəribdir ki, bu hər zaman bunu tətbiq edənlərin faciəsi ilə sonuçlanır. Ona görə əlbəttə, hakimiyyət bir an öncə bundan çəkinməlidir. Xüsusilə də, məsələn, Qarabağ mövzusunda qeyd etdiyiniz kimi, haqlı olaraq bir millət vəkilinin, müdafiə nazirinin, baş qərargah rəisinin Azərbaycan dilini bilməməsi, Şuşada 21 mayda keçirilən həmin o inaqurasiya, dırnaqarası inaqurasiyanın baş tutmasına əngəl olacaq təkliflər verməməsi dövlət başçısına, bunu səsləndirməsi, parlamentin özünün deputatları tərəfindən elə bir süngü ilə qarşılaşdı ki, sanki Qarabağ mövzusunda danışmaq, bu ölkədə belə deyək də, bir az xalqın için rahatlayacaq ifadə işlətmək, xüsusilə dövlət qurumlarında yasaqlanıbdır. Keçədən yasaqlanıb sizcə? Yəni, görünən budur ki, yasaqlanıb. Görünən budur ki, xüsusilə Qarabağ məsələsi indi bilirsiniz, ümumilli məsələdir. Belə götürək ki, sosial məsələlərlə bağlı, ölkə daxilində insan hüquq və azadlıqları ilə bağlı danışmalara müəyyən bir məhdudiyyətin gətirilməsini haradasa anlamaq olar ki, bu hakimiyyətin özünün siyasi maraqlarını qoruma arzusudur. Bəs yaxşı, Qarabağ mövzusunda, belə, hətta bu o qədər yumuşaq bir tənqid idi ki, yəni yalan mı deyir? Doğrudan da danışa bilmirlər, axı bunlar Azərbaycan dilini bilmir.
Yəni bu Azərbaycan cəmiyyətinə sirdimi ki, əmrlər rus dilinə tərcümə olunur, təqdim edilir? Nəsim bəy, ondan öncə elə hörmətli İlham İsmail bu məsələni qaldırmışdı o Xudafərində Suqov şahının üzərində qurulan körpü ilə bağlı. O söhbət həmin o stansiya ilə bağlı deyildi. Yəni mübahisə doğuracaq məqam əslində o deyildi, körpü idi. Körpüdən İran İslam Respublikasının ərazisindən separatçılara elə bir nəfəslik təqdim olunur. Maşınlar keçir, yemək keçir, ərzaq keçir, nə keçir bilmirik, hətta nüvə silahı da keçə bilər. Bax, bu məsələnin müqabilində də hakimiyyət adekvat reaksiya göstərə bilmədi, yəni əsaslandıra bilmədi, yəni 2016-cı il müqabiləsini. Bilirsiniz, Rüfət bəy, tamamilə haqlısınız. Mən konkret olaraq həmin o sazişə heç toxunmuram. Yəni, əlbəttə, cəmiyyət o barədə ətraflı bilgilər alıbdır. Hakimiyyətin yanaşması bunu göstərir ki, sanki erməni tərəfinin, belə deyək də, qıcıqlandırılmaması istəyi var bizim hakimiyyətdə. Yəni, ən çox cəmiyyətdə sual doğuran məsələ budur ki, nədən erməni tərəf bu qədər cəsarətlidir? Günbəgün o cəsarət artır. Bax, nədir onları belə cəsarətli edən? Nəsim bəy, dünyada bu təbii fəlakətlər dönəmində də, pandemiyalar dönəmində də hakimiyyət və müxalifət arasında, hakimiyyətlə xalq arasında bir dialoq missiyaları olub. Məsələn, İndoneziyada bunu həyata keçiriblər, Yaponiyada bunu həyata keçiriblər, səhv etməmişsə Singapurda da olub, Bangladeşdə də belə olub. Bizdə isə bu pandemiya dönəmində sanki nəinki hakimiyyətin müxalifətlə dialoqu, hakimiyyət xalqa və xalqın cümhuriyyət dəyərlərinə bir səlib yürüşünə başladı. Bir həftənin içərisində 28 mayda ölkə prezidentinin çıxışında da ondan bir həftə sonra vaxtilə Milli Təhlükəsizlik Nazirinin birinci mavini olmuş Sülhətdin Əkbərovun çıxışında da sanki Rəsulzadə və Elçibəy dönəmi ilə bağlı çox ciddi faktlar mı deyim, ya kompromatlar mı deyim? Bax, bunu siz faktlar mı adlandırarsınız, ya kompromatlar mı adlandırarsınız? Sizin dilinizdən eşitmək istəyirəm. Əvvəl onu qeyd edim ki, Azərbaycanda mövcud siyasi hakimiyyətin dialoq aparmaq, islahat həyata keçirmək, cəmiyyətin maraqlarını təmin edəcək bir qayğısı yoxdur. Onun yeganə qayğısı necə edim ki, hakimiyyətimi daha uzun müddət, daha təhlükəsiz qoruyum, saxlayım, onun varislik ənənələrinə xələl gəlmədən davamlığını təmin edim. Və cəmiyyətə baxış, mən çox təəssüf edirəm, cəmiyyətə baxış, məsəl polisin dilindən səslənən ki, sən də, ərin də, siz hamınız dovşansız. Yəni, bu əslində o fikirdir ki, siz yəni qorxaqsınız, siz etiraz etməməlisiniz, siz boyun əyməlisiniz. Bu onların təlimatlandırılmasından doğan bir yanaşmadır. Mən onu demək istəyirəm, Nəsim bəy. Onları elə insanları dovşan kimi görmək tapşırılıb, dovşan kimi yetişdirmək, islah etmək tapşırılıb sanki. Tamamilə doğrudur. Yəni, o yanaşma onu göstərir. O qədər ürəklə, o qədər inanmlı şəkildə ifadə edir ki, siz dovşansınız. Yəni, siz etiraz edəcək insan deyilsiniz. Yəni, bu hüquqlar sizə verilməyib, biz sizə dovşan kimi baxırıq. Bu nədən qaynaqlanır? Bu, ondan qaynaqlanır ki, polis bilir ki, ölkə rəhbərliyi heç bir halda onu cəzalandırmayacaq. Ölkədə yeni baş prokuror var, mən bugün baxdım ki, araşdırılması ilə bağlı fikir ifadə edib, müsbət aldı. Amma əminəm ki, araşdırılmayacaq. Çünki o sahə üzrə cəmiyyətə açılma, cəmiyyətin maraqlarını təmin etmə fikri yoxdur. Hakimiyyət düşünürdü ki, qorxunu dərinləşdirəcəm və bu qorxu ilə, bu itaətlə uzun müddət davam edəcəm. Amma yeri gəlmişkən, biz müşahidələrimi qeyd edim ki, bu qorxudan çox cəmiyyətdə nifrət və qəzəb doğurdu. Mən xüsusilə bugün bir neçə vətəndaşlarımızla, yəni tanıdığım, çox hörmət etdiyim insanlarla, ictimai nəqliyyatdan istifadə edən yoldaşlarının söhbət zamanı, onlar deyir ki, biz metroya inən zaman orada polisə hər dəfə salam verib keçirik ki, xidmət başındadır, təhlükəsizliyimizi qoruyur, yəni orada bir əziyyət çəkir. Artıq deyir, bu olaydan sonra nəinki salam vermək, qəzəblə baxıb keçirik. Nifrəti axı, bizim o polis də bizim övladlarımızdır. Şübhəsiz bəli. Deməli, görün, necə bir siyasət izlənilibdir ki, ata öz övladına və yaxud da ki, öz qardaşı övladına belə bir baxış yaranıbdır. Bu, əlbəttə, çox cəmiyyətim üçün təhlükəlidir. Yeri gəlmişkən, həmin o cümhuriyyət dəyərlərinə münasibət, Elçibəy Rəsulzadə yoluna münasibət, hamısı mən hesab edirəm ki, bunun davamıdır.
bu siyasətin belə deyək də o yayılan təsirlərindən doğur. Və əlbəttə zaman, tarix hər şey öz yolunda qoyacaq. Necə ki qoyur, bu həqiqətlər heç bir halda bastırıla bilməz. Xüsusilə 4 iyun hadisələri ilə bağlı deyilənlər. Əlbəttə bunlar necə düşünürsünüz? 4 iyun hadisələri ilə bağlı deyilənlərin içərisində həqiqət payı var idi mi? Var idisə nədə var idi? Bilirsiniz, 4 iyunda Azərbaycan hakimiyyəti, o zaman mövcud olan hakimiyyət şübhə etdiyi bir siyasi qüvvəni təksilah etmək istiqamətində qərar qəbul edir, addım atır. Yəni, görünən budur. Bu danışanları, çünki Allaha şükür, onların hamısı sağdır. Bir Əbülfəzl bəy istisna olmaqla qalan hamı, o əmirləri icra edən, verən hər kəs yerindədir. Və onları biz izlədikcə məlum olur ki, hökumətin belə bir qayğısı, belə bir informasiyası olubdur ki, dövlət çevrilişi ola bilər, bir silahlı qüvvə dövlətə tabi olmaya bilər və bu şübhələrdən yola çıxaraq bir əməliyyat keçirmək planlaşdırıblar. Əməliyyat da keçirə bilməyiblər, uğursuz olub əməliyyat. İndi orada təcrübə mi yetməyib, yoxsa doğrudan da haqsız, ədalətsiz mi olublar? Nəticə etibarilə, günahımız məğlubiyyətimizdir. Bəli, hakimiyyət... Bunu onun... Pənah Hüseyin də aşağı yuxarı demişdi. Mən orada bir nöqtəni işarə edib, verilişimizin sonuna cəmi bir dəqiqəmiz qaldı. Çox təəssüf ki, söhbət çox maraqlı oldu, vaxtımız bitdi. Orada fevral ayında Əbülfəzl bəyin Heydər Əliyevlə görüşünə işarə olunur və orada deyir ki, mənim ciddi şübhələrim var. Yəni, əvvəldən Elçi bəy sanki Heydər Əliyevə çalışıbmış. Cəmiyyətdə bir mənalı qarşılanmayan, təbii ki, əsas nöqtə bu oldu. Bununla bağlı sizin fikrinizi öyrənmək maraqlı olar. Mən açıq bunu ilk dəfədir burada səsləndirirəm. Heydər Əliyev Bakıya gələndə, burada 91-lərlə keçirilən görüşdə, mən o vaxt universitetin tələbəsi idim və o görüşdə təsadüfən iştirak etmişdim. Müəllimlərimizlə bərabər getdim, həm də mənim üçün maraqlı idi. Yəni, Heydər Əliyev o görüşdəki çıxışı, eyni zamanda yanaşması. Və o zamanın mətbuatını götürün, incəliyin. Heydər Əliyev heç bir halda Axıcı hakimiyyətinə müxalifətdə olmayıb. Mən ilk dəfə möhtərəm, hörmətli prezidentin ifadəsini Heydər Əliyevin dilindən eşitmişəm. Əbülfəz Elçi bəyin, bəli, ona ünvanlanmış. Onun haqqında danışarkən. Məsələ, həmin o tədbirdə. Ona görə əlbəttə, Əbülfəz Elçi bəyin Heydər Əliyevlə danışıqları hansısa bir separat danışıq kimi qiymətləndirilə bilməz. O da Naxçıvana rəhbərliyi edən bir səlahiyyətli şəxs idi. Yəni, belə baxanda yəni, gəlib, görüşlər keçirilib, danışılıb və mənim bildiyimə görə, şəxsən mən Kələkədə Əbülfəzl bəylə bu barədə sual da vermişəm, bunun canlı şahidləri var, onun fikrini almışam. Mən hesab edirəm ki, o görüşdə heç bir xüsusi separatçı fikir, yəni belə götürək də hakimiyyətin ötürülməsi ilə bağlı hər hansı bir fikir olmayıb. Əksinə, Əbülfəzl bəy bunu özü etiraf edirdi ki, o bilirdi Heydər Əliyev keçmiş komünist nomenklaturasına bağlıdır. Ancaq təcrübəli bir şəxs kimi dövlət idarəçiliyində onun iştirakında maraqlıydı. Zatən onsuz da Naxçıvanda böyük vəzifə daşıyırdı. Ola bilsin, yəni indi müəyyən niyyətlər, məqsədlər olub, ancaq dediyim kimi bu... Hər halda biz bu 24 dəqiqə ərzində sizinlə ötən həftələr ərzində ölkə gündəmini dəyərləndirdik. Əziz izləyicilər, proqramımızda hörmətli politologumuz Nəsimi Məmmədli idi və ölkə gündəmini məhz Nəsim bəylə birlikdə, yəni ötən iki həftədə xüsusilə may ayının sonlarında baş verən olaylardan bugünümüzə qədər olan olaylara bir ekskurs edib dəyərləndirməyə çalışdıq. Sağ olun, sağlıqla qalın. Sağ olun. Təşəkkürlər, sağ olun.